Bərdədə yerləşən Ensaylı hərbi hissədə Gədəbəy rayonundan hərbi xidmətə çağırılmış 18 yaşlı Pərviz İskəndərlinin anası oğlunun intihar etməsi haqqında məlumatın yalan olduğunu iddia edir. Bu barədə reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunun mətbuat mərkəzində keçirilən mətbuat konfransında əsgərin anası Kifayət İskəndərova bildirib. Ana iyulun 13-də komandirin zəng edərək oğlunun hərbi hissənin ərazisində özünü asaraq öldürdüyü məlumatı verdiyini deyib. Oğlunun intihar etməsinə inanmayan Kifayət İskəndərov övladının öldürüldüyünü iddia edir. Mənim oğlumu vəhşicəsinə döyüb sonra öldürüblər deyən əsgər anası oğlunun bədənində çoxlu sayda cızılma, çapıq, işgəncə əlamətlərinin olduğunu bildirib. Bundan əlavə o Bərdədə oğlunun hərbi qulluq keçdiyi hissədə komandirlərin əsgərlərə işgəncələrə barədə məlumat verib. Saat 9-da elə çağırıblar oğlumu, 6-dan getmiş oğlumu. Çağırıb ki, orada durub çastın ağzında dururlar, gözdən saldatı axtarırıq, tapırıq, yoxdur saldat, görək harada. Sonra da deyirlər ki, gəl, buradan ağaçdan asılmışdı. Bura ürəkli sənsə, gəl bu ağaca bax, bax, qardaşım buradan asılıbmış. Həyət, düz çastın içində. Oradan yer aldı, keçir, orada sivyaz maşınları, orada da eləcə pesetka, saldatlar oturan yer. Böyründə bir ağaç var. Bu ağaçdan qardaşın asılıb. Bu da qışqırıb özünə gir. Daha yoxdur meyit. Heç nə yoxdur. Sonra bunu aparıblar, gəl şeyə aparıblar. Şəhidlər xiyabanı. Gəl Şəhidlər xiyabanında nasırkada deyir, bir də gördüm, gətirdilər. Bu halda yarım uşaqda. Nasırkanın üstündə gətirdilər, güməyə gətirmişik burada. Yürük qardaşın. Bunlar da, bu da girib içəri. Baxmağa qabaqca deyir, ürəklisənsə bax, ürəkli deyilsənsə baxma. O deyir, baxdım, deyir, bütün qardaşımın bütün hər yeri çapıq-çapıq, döyülmə, qırılma, əzik-əzik, təpik yaralar. Döyüb, ondan sonra mənim oğlumu işgəncə ilə öldürüb, ondan sonra da gizlədib, asıb. Nəyə görə? Çünki gələndə 4 saatin neçə, 11 axşam öldürülüb mənim uşağım danışanla sonra. Bu ağlardan, analardan görünməcəyik. 4 saatin içində meyit yiyilənər mi? İçinə də buz qoydular. İyidən açılası olmadı. Orada güvən bizə dedi ki, bu belə hadisələr çox-çox olur. Bu bir ayın içində 8-ci meyitdir bu sizin oğlum. Bir ayın içində. Orada güvət yerində güvənlər dedi ki, bu 8-ci meyitdir. Övladını müəmmalı şəkildə itirmiş Kifayət İskəndərova aidiyyatı qurumlardan oğlunun ölümünün hər tərəfli araşdırılmasını tələb edir. Silahlı Qüvvələrə Demokratik Vətəndaş Nəzarəti Azərbaycan Mərkəzinin direktoru Ələkbər Məmmədov əskər Pərviz İskəndərlinin naməlum şəkildə dünyasını dəyişməsi ilə bağlı cinayət işini Respublika Hərbi Prokurorluğunun apardığını bildirib. Onun sözlərinə görə hazırda bu iş üzrə 3 əskər saxlanılıb və onların kimliyi barədə məlumat verilmir. Hüquq müdafiəçisi son zamanlar belə hadisələrin artdığını qeyd edərək, məsələnin beynəlxalq səviyyədə ictimailəşməsinin önəmli olduğunu vurğulayıb.